Sentyabrın 26-sı tarixində Ağdamda Vətən Müharibəsi şəhidi Qəmbərov Mədət Əzimoğlunun doğum günü ilə bağlı anım tədbiri keçirilib. Ağdam rayon Quzanlı qəsəbəsində salınmış şəhidlər xiyabanında şəhid Mədət Qəmbərovun və digər şəhidlərimizin məzarları ziyarət edilib, gül çiçək dəstələri düzülərək şəhidlərimizin ruhuna dualar oxunub. Həmçinin şəhidimizin dərs dediyi məktəbin şagirdləri tərəfindən şeir kompozisiyası səsləndirilib. Anım tədbirində Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov, icra aparatının əməkdaşları, şəhid ailələri, 1-ci və 2-ci Qarabağ müharibəsi qaziləri, ictimaiyyət və media nümayəndələri, işlədiyi məktəbin müəllim kollektivi və tələbələri iştirak ediblər. Qeyd edək ki, şəhid Qəmbərov Mədət Əzimoğlu 1995-ci ilin 26 sentyabr tarixində Ağdam rayonu Mollalar kəndində anadan olub. Şəhadətindən öncə Ağdam rayon İmamqulu Bəyli qəsəbə məktəbində müəllim vəzifəsində işləyib.